Əcnəbilərə ölkəmizdə daimi yaşayış icazələri veriləcək, lakin bir istisna var. Daimi yaşamaq icazəsi yalnız yaxın qohumlara Azərbaycan vətəndaşı olanlara verilir. Bu, miqrasiya məcəlləsinə dəyişiklik layihəsində öz əksini tapıb. Sözü gedən sənəddən atası, anası, əri və ya arvadı, övladı, bacısı ya da qardaşı bir sözlə birinci dərəcəli qohumları Azərbaycan vətəndaşı olanlar yararlana biləcəklər. Əgər əvvəl bir müddəa etsə, yəni bir əsas götürülürsə ki, son 2 il ərzində fasiləsiz yaşayan şəxs, eyni zamanda əlavə bir əsas da meydana gəlir, bu birinci dərəcəli yaxın qohumluq əlaqələrinin olması. Yəni olduqca vacib bir və əhəmiyyətli bir məsələdir. Nə üçün? Çünki daimi yaşamaq icazəsi elə bir statusdur, evə elə bir imkandır ki, ona malik olan əcnəbi ölkə ərazisində icazə almadan əmək fəaliyyəti ilə məşğul ola bilər. Amma buna baxmayaraq, daimi yaşama icazəsi olan şəxs həm də yerli idarə etmə orqanlarının keçirilən seçkilərdə iştirak edə bilər. Yəni, kifayət qədər geniş bir imkan vermiş olur. Həmçinin həmin şəxslər ən az 2 il Azərbaycanda yaşamalıdır. Ölkəmizdə tətbiqi nəzərdə tutulan bu qayda əslində dünya təcrübəsində də var. Bundan əlavə olaraq 52.1.2-ci maddəsi əlavə olunur ki, deməli, ölkə iqtisadiyyatına qoyduğu investisiya məbləğinin cəmi azı 500 min manat olduqda həmin şəxslər də Azərbaycan Respublikasında daimi yaşama hüququ əldə edə bilərlər. Bundan əlavə olaraq Azərbaycan Respublikasının ərazisində azı 200 min manat dəyərində daşınmaz əmlakı olduqda. Sonra 52.1.4-cü maddə əlavə edilib ki, Azərbaycan Respublikasında fəaliyyət göstərən banklarda müddətli əmanət müqaviləsi əsasında azı 200 min manat məbləğində pul vəsaiti qoyulmuşsa. O ki, qaldı Azərbaycanda qeydiyyata düşmək istəyən əcnəbilərin sayına bu rəqəm hər il artır. Dəyişikliyin təsdiqi isə onların bu işin daha da asanlaşdıracaq. Nilufər Səlim, Cavid Şərifov, Tele Səhər.